Bu narkotik maddeni ben birinci defa gördüğüm için soyduğumdan çıkardım. Onu döküpler, boynundan koyurlar, şerriyirler. Doluyu hiç kim içeri bırak. Ha müdür bu nedir, bu ne çekmiştim? Dedim ne olur canım? Dedi hiç onu danışma, sen danışma, git içeri danışma. Şabran rayon sakini Şamil Məmmədov deyir ki, bu ilin avqustun 22-sində bir qrup polis onun evinə baskın edib və oğlu Cavidi narkotik maddə istifadəçisi kimi həbs ediblər. Polislər narkotik maddəni soyducudan tapıb. Avqustun 22-si bayırdan çağırdılar. Çıxdım bayırda gördüm həyətdə bir 10 nəfər polis var. Bunlardan çoxu mülki formada idi. Qalanları da polis formasında. Dedilər, əlimizdə məhkəmə qərarı var, ev axtarırlar. Cavid haradadır, bizim Cavid yatıb. Çağır onu, keçdi evə, Cavidi çağıranda, dedi, uşaqlarını hamısını çıxart bayraq. Çıxartdı uşaqları da bayraq, bizi gətirdilər, bu evə saldılar. Özləri aman daxil oldu evə. Girdilər içəri, biz daha orada oldu, nə olmadı bilmirik. Sonra dedilər ki, soyducudan narkotik maddə çıxdı. Cavidin valideynləri deyir ki, oğullarının narkotiklə heç bir əlaqəsi olmayıb. O, əlinin qabarı ilə pul qazanıb, ailəsini dolandırıb. Cavidin anasının sözlərinə görə, oğlunu polislər qəstlə şərləyib həbs ediblər. Çıxdılar yuxarı, özləri orada nə inədilər, nə inəmədilər. Düşdülər aşağı uşağıma, əlləri bağlı. Dedim, nə olub Cavid? Dedi, heç nə onu danışma, sən danışma, get içəri danışma onu. Dedi ki, nə çəkirsiniz, neyin üçün? Mənim ailəmi, mənim anama, atama işiniz yoxdur onlarla. Nə deyirsiniz, onunla razılaşacağım sözüyle. Onlar da yuxarıda nə qoyublar, bir dən şahid lazım idi. Çağırıyoruz küçədən bir iki nəfəri deyirdik. Gəlin, bax bunun evindən bu çıxıb, bu çıxıb, bu çıxıb. Siz özünüz qoyub, özünüz də çəkmişsiniz. Sonra da deyirsən ki, sən boynuma al, yoxsa atı o anı bir dəxil. Sürüyə-sürüyə polisə aparır. Mənim oğlumu sağlam mindiriblər maşına. Zaminə gələndə uşağım gəzə bilmir belə. Deyirəm, elə niyə gəzirsən Cavid? Deyir, məni orada dövüb boynuma qoyublar, qarnım yırtılıb. Mən də xahiş eləyirəm prezidentimizdən, Mehriban xanımdan, o bu haqsızlığı yerdə qoymaq. Onun üç dənə körpə uşağı, böyük uşağı epilepsiya xəstəsidir. Mən belə, mənim dərmanımı almasa, mən qız oluram. Bir kəlmə söz də deyə bilmirəm, səsim tutulur, asma olmuşam, gözlərim tutulur, bizə baxan o idi. Döydülər, şərlədilər, yazdılar nə oldu, ora qol çəkdirdilər. Sonda onu da xatırladak ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.